Vətən müharibəsi şəhidi Təbriz İbrahimovun dəfn mərasimində çox təsirli anlar yaşanıb. APA TV xəbər verir ki, şəhidimiz 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Dəfn hərbi orkestrin müşayiəti ilə keçirilib, yaylım atəşi açılıb. Şəhidin cənazəsinin büküldüyü Azərbaycan bayrağı onun anasına təqdim olunub. Bayrağı təqdim edən Yasamal rayonu icra hakimiyyətinin başçısı Elşad Həsənov bu zaman şəhidimizin anasının qarşısında diz çöküb. Həmin anlar alqışla qarşılanıb və insanlar çox təsirlənib. Söz gedən foto görüntünü sizlər üçün də təqdim edirik.